Salam, günü gündən gözəlləşən Azərbaycanımın problemlər üzündən dəqiqəbədəqiqə qocalan, həmişə cavan və dözümlü xalqım. Yavaş-yavaş qapısı bağlı siyasi məhbuslarımız azadlığa qovuşur. Ardı gəlsin inşallah. Allah heç kimi bağlı qapı arxasında qoymasın. Bütün qapılar üzümüzə açıq olsun. Deyir, axsaqqallarımız bol olsa, biz cavanların gedib məsləhət ala biləcəyi ünvan da çox olar. Axsaqqallıq müdriklik əlaməti idi, amma bir zamanlar. İndi qapısına gedib müdrikliyindən, bacarığından, nəsihətlərindən bəhrələnəcəyimiz axsaqqallar abirçəklə çox azdır. Müdriklik əziyyətlərdən, əzablardan, keşməkeşli günlərdən keçir. Elələri də var ki, müdriklik onlar üçün kreslo, Avropada mülk, bahalı-bahalı avtolar xanımlarının üzərindəki bahalı zinət əşyalardır. Məqsədim sizə axsaqqallığın müdrikliyin necə olması barədə moizə oxumaq deyil. Nə buna yaşım çatır, nə də təcrübəm. Sadəcə dedim ki, dedim də. Keç əcdanın yeridir, keç mətləbə. Keçək mətləbə. Axsaqqallıqdan, ağbirçəklikdən danışmağa başlamışıqsa, elə bəlkə Milli Məclisin ən yaşlı deputatlarından danışaq. Qarşıdan gələn parlament seçkilərində bəlkə, deyirəm də bəlkə artıq deputat ola bilməyəcək, hələ ki deputatlardan danışaq. Başladıq. Özüm bilərəm, nə vaxt başlayaram, nə vaxt qutararam. Birincimiz problemlərdən heç xoşu gəlməyən, ancaq inkişafdan danışmağa səfən, Nardaranda villasında kef eləyib bütün ölkənin kef içində olduğunu sanan, bir zamanlar xalqın artisti, indi isə sadəcə xalq artisti olan Zeynəb Xanlarovadır. Son günlərin ən çox danışılanlarından biri olan Zeynəb Xanlarova. Uşaqlığımın Zeynəb xanımın mahnılarına qulaq asmaqla keçməyib desəm, haqsızlıq olar. Amma mənim musiqi zövqüm ayrı. Mən Zeynəb xanımın necə səsə malik olduğu, repertuarında hansı bəstəkarların mahnılarından istifadə etməsi haqda danışmayacağım. Mən bugün onun millət vəkili kimi nə xeyri olduğundan danışmaq istəyirəm. Milli Məclisin ən yaşlı deputatı 83 yaşlı Zeynəb Xanlarova 50 saylı Abşeron Qobustan seçki dairəsindən deputatdır. Zeynəb Xanlarova Azərbaycan SSR Ali Sovetinin 11-ci, 12-ci çağırış və Azərbaycan Respublikası Milli Məclisinin 1, 2, 3, 4 və 5-ci çağırış deputatı olub. Qısacası, Milli Məclis divarlarının onsuz bir günü olmayıb. SSR-nin, Azərbaycan SSR-nin və Özbəkistan SSR-nin xalq artisti olan Zeynəb Xanlarova həm də Ermənistan SSR-nin də xalq artistidir. Bu şəhidlər bir dəfəlik müharibə eləyik, onlar da qırılsın, bizimkilər də onsuz da qırılırlar da, gedirlər. Mən bunu demək istəyirəm ki, mən bu danışıqlar mənə çatmır. Elə bir danışdıq, kimə gedir çatır? Heç kim onsuz da qulaq asmır. Onsuz da qulaq asan yoxdur, bu işlərə baxan yoxdur. Mənim fikrimcə, hələ müharibə eləyək də. Zeynəb xanım haqqında araşdırma apararkən Qarabağ Azadlıq Təşkilatının sədri dəyərli Akif Nağının xalq artisti haqqında səsləndirdiyi bir fikir diqqətimi çəkdi. Akif Nağının müsahibəsindəki sözləri necə var diqqətinizə çatdırıram. Zeynəb Xanlarova həmişə konyuktor mövqeydən çıxış edib. Sovet imperiyası dönəmində də şəraitə uyğunlaşmağına görə atsan qazanırdı. Amma həmişə kimlərsə məhv etməklə mövqə tutmağa çalışıb. O dövrdə də Ermənistan xüsusi əlaqələri var idi. Bunun da nəticəsində oranın xalq artisti adını aldı. Orada da populyar idi. Ayaz Mütəllibovun dövründə ona yaxın adam kimi ortada olub. Onun seçkilərinə ciddi dəstək verirdi. Heydər Əliyevin zamanında da çıxış yolu tapdı. Yəni, müxtəlif dövrlərdə bu adam hər yerə uyğunlaşa bilirdi. Bu gördüyünüz isə Zeynəb Xanlarovanın tez-tez mediada gündəmə gələn və hələlik mediaya məlum olan villasıdır. Bu həmin bağ evidir ki, 2013-cü ildə aprelin 2-sində qarşısında avtomat silahdan atəş açan şəxslər onu yandırmaq məqsədi ilə həyətə içərisində yandırıcı maye doldurmuş şüşə qablar atmışdılar. Həmin şəxslər həbs edilsə də bunu etmələrinin əsl məqsədi məlum olmamışdı. Son günlər yenə də bu bağ evi gündəmə gəldi və sosial şəbəkələrdə bu bağ evinin şəkilləri paylaşıldı. Yox, pis yaşamırsınız Zeynəb xanım, babat bağ evidir. Sağlığınıza qismət. Buna səbəbsə Zeynəb Xanlarovanın mədəniyyət və incəsənət xadimlərinin ölkə başçısı və birinci vitse-prezidentlə görüşü zamanı səsləndirdiyi fikirlər oldu. Söndürməyək, elə mən də bir iki kəlmə söz deyim. Əlbəttə, mən görürəm ki, bəzi çıxışlar hamısı xahişlərləndir. Mənim xahişim yoxdur. Belə mən heç bir xahişdən ötürü gəlməmişəm. Xahiş edirəm. Çıxış edənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xahiş lazım olanda, ayrıca prezident onsuz da heç kimi elə bir adam yoxdur ki, onun görüşməsin, onun eşitməsin.
Burada xahiş edirəm, olanlardan danışın. Azərbaycanımızın gözəlliklərindən, inkişafından danışaq. Yəqin Zeynəb xanım inkişaf edib, biz inkişafdan qalmışıq. Ya da biz Azərbaycan vətəndaşları deyilik. Mozambikin vətəndaşlarıyıq və bu inkişafın bizə heç bir aidiyyəti yoxdur. Hər qərəz, Zeynəb xanım elə bildi ki, onun hər yerdə sözü qanundur, amma belə olmadı. Onun sözünün qabağında söz deyənlər tapıldı. Yəqin o da anladı ki, bu ölkədə hamı yaltaq, yalancı deyil. Mənim bacım Zeynəblə razı ola bilmərəm. Niyə görə Zeynəb? Frəngiz xanım da, Anar da böyük ittifaqların sədridirlər. Onların min dərdi var. Onlar özün üçün heç bir şey xahiş eləmirlər. Cəmaatın dərdi var, bunları qulaq asmaq lazımdır. Zeynəb Xanlarovanın çıxışından hiddətlənən tək Fərhad Bədəlbəyli deyildi. Bəlkə də oradakılardan hamı özündə hünər axtarırdı ki, Zeynəb xanıma etiraz etsin, amma etmədi. Teatrımızın əvəz olunmaz sənətkarı Afaq Bəşir qızı özündə hünər tapıb sözünü deyənlərdən biri oldu. Bəli, Afaq Bəşir qızına ev verilib, Afaq Bəşir qızına mükafat verilib, Afaq Bəşir qızına fəxrə ad verilib. Çox sağ olun, çox sağ olun. Amma Afaq Bəşir qızı tək deyil. Afaq Bəşir qızı özündən sonrakıları fikirləşməlidir. Sizə olan xahişlər buna görədir. Ümumi xalq üçündür. Bu, həmin inkişafdan danışaq problemlərdən yox deyən Zeynəb Xanlarovadır ki, vaxtı ilə Milli Məclisdə villalardan dənizin hasarlanaraq Nardaran sakinlərinin əlindən alınmasından danışırdı və bu sözləri deyirdi. Bu hasar var, mən özüm oradan gələndə Nardarana, bu Meştağa yolu ilə yox, bu tərəfdən də, bilməm, o, nə hesab olur, bina yolu ilə. Oradan gələndə evlər tikilib orada, dənizin qırağında. Bilinmir, elə hasara alınıb ki, mən dünyanı gezirəm, gedib Amerikanın misal üçün o ağ evini görürük, əməli başı qabağında bir hasarı yoxsa da yoxdur. Elə bir hasar çəkiblər ki, ağlayır cəmaat ki, bizim əlimizdən hər şeyi alınmır. Bu dənizi niyə alıblar əlimizdən? Hasarı çəkmirsən, səni gəlib oğurlamayacaqlar ki, eləmirsən bəzək, düzək, hər şey eləmirsən. Bilmirəm kimindir, nə bilim, İskəndərindir, bilmirəm Cahangirindir, bilmirəm, axır deyirlər, belə bir şey tikilir burada. Dəxli yoxdur mənə, tikib sağlamlarına qismət olsa, ancaq bu hasarı xalqın əlindən bu dənizi almaq olmaz. Hasar nə qədər çəkilər? Bir var evin həndəvərinə çəkib, bir də var ki, dənizi bütün alıblar hazara. Mənim özümə heç xoş gəlmir oradan, oradan keçəndə. Onu istəyirlər ki, xalq qalqsın ayağına, getim hasarı külünglərlə sındırsınlar. Mən istəmirəm elə olsun adı. Cəmaati güclən biz sakit edirik. Mən qorxuram ki, cəmaat qalqmasın ayağına. Çünki şikayətlərim mənə eləyirlər. O Nardana cəmaati bu, ne, sən öləsən, mən öləsənə baxmır. Onlar qalqdılar, uşaq tutardı. Bunları bildik Zeynəb xanım. Yaxşı, bəs vaxtı ilə haqqında hətta Milli Məclisdə danışdığınız, dərmanlarına pulu yetmir dediyiniz Rasim Balayevi orada həmin tədbirdə görməyəndə hansı hissləri keçirdiniz? Yox, sualı başqa cür qoyun. Heç Rasim Balayevi yadınıza düşdümü? Bu millətin vəkili kimi heç olmasa tədbirdən sonra dilinizlə dediyiniz Nəsimi obrazının mükəmməl ifaçısı olan Rasim Balayevin elan olunmuş Nəsimi ilində ölkə başçısı ilə görüşə dəvət olunmamasının hesabını sizdən 3-4 oturacaq, o tərəfdə oturmuş, özünü mədəniyyətimizin naziri adlandıran Əbülfəz Qarayevdən soruşdunuzmu? Soruşdunuzmu, ay Əbülfəz Qarayev, siz mədəniyyətə uzaqdan baxanda mədəniyyətimizdə tarix yazan Rasim Balayevi bu tədbirə niyə dəvət etməmişsiniz? Lap deyək, Əbülfəz Qarayev deyir ki, orada yerlər məhdud idi və hamını ora dəvət eləmək imkanımız yox idi. Özünüzün ağbirçəkliyindən istifadə edib, dediyiniz o hörmətdən istifadə edib, həmin tədbirdə Azərbaycan mədəniyyətində hələ iməkləməyə belə başlamayan gənclərdən birini durğuzub Rasim Balayevi orada oturtmaq kimi bir inadkarlıq göstərə bilməzdinizmi? Etmədiniz. Daha dəqiq desək, etmək istəmədiniz. Çünki siz öz hayınızda idiniz, Rasim Balayevin hayında yox. Sənətkar ki, Babəki yaradıb, elə bir sənətkar ki, Nəsimini yaradıb. Bu adamın iki dərman yazıb həkim, onun birini almağa pulu çatmır, pulu yoxdur. Mən üzümü tuturam Səhiyyə Nazirliyinə. Mən üzümü tuturam Mədəniyyət Nazirliyinə. Bunlar niyə baxmırlar bu işlərə? Ya millətin adından xahiş edirəm.
rəsm sevərlərin adından xahiş edirəm, onunla bir məşğul olsunlar. Azərbaycanda Səhiyyə Naziri var. Mən xəbərsizəm, ona görə soruşuram. Varsa biri mənə xəbər eləsin. Bax, belə hörmətli Zeynəb xanım, yaxşı ki, bu televiziyalarda var, yaxşı ki. Dəyərli tamaşaçılar, bu siyahiyyə diqqətlə baxın. Bunu sonda sizə nümayiş etdirəcəm və kimin kim olduğuna qərar verməyi sizin öz öhdənizə buraxacağım. Bu, 1991-ci ilin 18 oktyabrında dövlət müstəqilliyimizin əleyhinə səs verən 31 deputatın siyahısıdır. Uğrunda neçə-neçə şəhid verdiyimiz dövlət müstəqilliyimizin əleyhinə səs verən deputatların. Bu bir faktdır, gerisi vacib deyil. Ən acınacaqlısı isə odur ki, bu müstəqilliyin əleyhinə səs verən Zeynəb Xanlarova düz 5 çağırış müstəqil Azərbaycanın Milli Məclisinin deputatı olub və müstəqilliyinin əleyhinə səs verdiyi Azərbaycanın şöhrət, şərəf, istiqlal və Heydər Əliyev ordenləri ilə təltif olunub. İnkişaf buna deyərəm. Bilmirəm bu vəzifə kreslo hərisliyi bizim məmurlarda hardandır. Kreslo onlardan əl çəkir, amma onlar kreslodan əl çəkmirlər. Niyə? Məyər bu kreslo üstündə gedəcəksiniz bu dünyadan, sonra da çıxıb inkişafdan, haqdan, ədalətdən danışırsınız. Hansı ədalətdir bu? Minlərlə şəhidin yerdə qalan qanının üstündən adlayıb, apardığınız xalqların sülhə hazırlanması danışıqlardır ədalət, ya önündə at oynatdığınız, tikəsini boğazından kəsib, Avropada şirkətlər, villalar aldığınız, xalqın haqqını yeməyiniz də ədalət, ya da 180 manatı böyük pul sahib dolanmağa təhkim etdiyiniz, uşaq pulunu belə əlindən aldığınız millətin həmin o 180 manatdan ödədiyi verginin hesabını aldığınız neçə min manat deputat maaşlardır ədalət. Siz Allah, əgər Allahınız varsa, mənə ədalətdən danışmayın. Məşhur Nobel mükafatçısı Paul Samuelsonun bir fikri daim gözümün önündədir. O deyirdi ki, kasıbın balasının içə bilmədiyi südü zənginin iti içirsə, mənə dünyanın ədalətindən danışmayın. Nəfsinizin qurbanı özünüz olsa, cəhənnəmə. Nəfsinizə milləti, millətin gələcəyini də qurban verirsiniz. Çünki bu milləti sevmirsiniz. Sizin sevdiyiniz Franklinin şəkli olan kağızlardır. Azərbaycanı, Azərbaycan xalqını sevmək üçün cibində Franklinli olmaq yox, ürəyində millətçi olmaq, azərbaycanlı olmaq lazımdır. İnsan doğulub şəxsiyyət olmaq və insan doğaraq xalqını sevən şəxsiyyət yetişdirmək arzusu ilə özünüzə və şəxsiyyətlərinizə yaxşı baxın. Yəni, azərbaycanlılar, onlar yurdu Azərbaycan. Kişi, sən Allah yenə milləti qəzət eləyib soxma da gözümə. Sən Allahım. Yazıq cəmadın alına bilmir, nə məhzəbə qulluq edəsin. Bura bax, mən bir şəxsiyyət kimi. Qədək, hər yaranan ixtiyar yoxdur, dədisin, mən şəxsiyyətim. Milyon adamın heç şəxsiyyəti yoxdur. Hər yaranan insan olsaydı, nə vardı ki? İnsan doğulmur, insan materialı doğulur. Ondan insan ola da bilər, olmaya da bilər.